Ötən müddət ərzində bütün cəbhə boyu döyüşlər davam edib. Ordumuz əldə olunan nailiyyətləri genişləndirmək məqsədi ilə müxtəlif istiqamətlərdə irəliləyərək yeni dayaq məntəqələrini azad edib. Bölmələrimiz ərazini düşməndən təmizləyib, onların zirehli texnikalarını məhv edib. Bunu Müdafiə Nazirliyinin mətbuat xidmətinin mətbuat katibi polkovnik leytenant Anar Eyvazov hərbi informasiya mərkəzində keçirilən brifinqdə deyib. Anar Eyvazov bildirib ki, eyni zamanda qarşılıqlı artilleriya atışları qeydə alınıb. Ordumuzun dəqiq artilleriya zərbələri ilə düşmənin müdafiə sahəsində bir tankı və 3 topu məhv edilib. 5-ci alayın müdafiə sahəsində isə komanda müşahidə məntəqəsi darmadağın edilib. Düşmənin tərəfindən çoxlu sayda ölən və yaralanan var. Əldə olunan məlumata görə düşmənin 1-ci alayında ərzaq çatışmazlığı səbəbindən şəxsi heyətin qida təminatında ciddi problemlər yaranıb. Buna görə də şəxsi heyət döyüş mövqelerini öz başına tərk edərək fərarlıq edib. Müdafiə Nazirliyinin mətbuat katibi vurğulayıb ki, düşmənin digər bölmələrində döyüş sursatları və yanacaq təminatında ciddi problemlər var. Bəzi istiqamətlərdə müdafiə sahəsində düşmən bölmələrinin öz arasında qarşılıqlı əlaqənin olmaması nəticəsində bir-birinə atəş açılıb, ölən və yaralananlar var. Əks hücum əməliyyatı başlayandan bu günədək ordumuz tərəfindən Ermənistan silahlı qüvvələrinin 250 ədəd tankı və digər zirehli texnikası, 270 ədəd artilleriya yaylı atəşli raket sistemləri, minatanı, 60 ədəd hava hücumundan müdafiə vasitəsi, 11 komanda idarəetmə və komanda müşahidə məntəqəsi, 8 silah sursat ambarı, 150 ədəd avtomobil texnikası və 1 ədəd S-300 zenit raket kompleksi və xeyli sayda şəxsi heyəti məhv edilib. Diqqətə çatdırılıb ki, ordumuzun qətiyyətli əks hücumu qarşısında aciz qalan qondarma rejimin və Ermənistan rəsmilərinin ziddiyyətli bəyanatları onların psixoloji durumunu aydın şəkildə əks etdirir. İtirilmiş mövqeləri dırnaqarası qaytaran işğalçı ordu Azərbaycanın dinc əhalisinin kompakt yaşadığı ərazilərdə, habelə Tərtər, Bərdə, Ağdam, Ağcabədi, Füzuli, Yevlax, Goranboy və Beyləqan və Cəbrayıl rayonlarını raket və artilleriya atəşinə tutub. Ordumuz tərəfindən düşmənə qarşı adekvat tədbirlər görülür. Ordumuzun və əsgərlərimizin qələbə əzmi tamdır. Ali Başkomandan tərəfindən verilmiş bütün döyüş tapşırıqları müvəffəqiyyətlə icra edilir.